Ağdam şəhərinin salınması siyasi və iqtisadi baxımdan çox əhəmiyyətlidir. Ağdam Qarabağın iqtisadi mərkəzi olacaq. Azərbaycan xalqı bu bölgəni barış, sülh mərkəzinə çevirəcək. Bunu qeyri-hökumət təşkilatlarından Dövlət Dəstəyi Agentliyinin Müşahidə Şurasının sədri Azay Quliyev QHD nümayəndələrinin Ağdamla səfəri ilə bağlı açıqlamasında deyib. O, Ağdama səfər edən QHD nümayəndələrinin erməni vəhşiliyini xaricdəki tərəfdaşlarına, dünya ictimaiyyətinə çatdıracaqlarını inandığını da bildirib. Artıq bu azad olmuş torpaqlarda biz yol boyu da gördük, çox böyük bir quruculuq işləri gedir və həqiqətən də adam böyük bir quru hissi keçirir ki, Azərbaycan xalqı necə ki, Azərbaycan dövlətinin birlikdə bu torpaqları qısa müddətdə işğaldan azad etdilər, eyni fədakarlıqla da biz Ağdamda quruculuq işlərinin şahidi olduq və bilirsiniz ki, Ağdamın baş planı Cənab Prezident tərəfindən təsdiq olunubdur mayın 28-də Azərbaycanın Respublika günündə və həmin baş planı əsasən Ağdamda 100 mindən çox əhalinin özündə birləşdirən çox möhtəşəm bir şəhər tikiləcək. Bütün şəhər salma prinsiplərini, bütün dünyada mövcud olan müasir deməli, təcrübənin tətbiq etməklə Ağdam yenidən qurulacaqdır, tamamilə yeni bir möhtəşəm bir şəhər olacaqdır.